Bugün 9 may qələbə günü münasibəti ilə Lənkəranda şəhid ailələri üçün bayram süfrəsi təşkil olunub. Tədbirdə şəhər rəhbərliyi şəhid ailələrinin üzvləri iştirak edib. Şəhidlərimizin əziz xatirəsi yad edilib, onların ruhuna dualar oxunub. 9 may qələbə günü münasibəti ilə Lənkəranda yerləşən restoranların birində şəhid ailələri üçün bayram süfrəsi təşkil olunub. Tədbirdə şəhidlərin ruhuna dualar oxunub, xatirələrinin bundan sonra da əziz tutulacağı bildirilib. Millət vəkili Rüfət Quliyev çıxış edərək, qələbə günü münasibəti ilə qonaqları təbrik edib, tarixi qələbənin təmin olunmasında Azərbaycanın və azərbaycanlıların fəal iştirakından danışıb. Millət vəkili ölkə rəhbərliyinin böyük vətən müharibəsi iştirakçılarının həyat şəraitinin yaxşılaşdırılması istiqamətində həyata keçirdiyi tədbirlər barədə məlumat verib. O 44 günlük vətən müharibəsində Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında rəşadətli ordumuzun 30 il işğal altında olan torpaqlarımızı azad edərək qazandığı tarixi qələbədən bəhs edib. Qələbəni bizlərə qanları ilə bəxş edən şəhidlərimizin, sağlamlıqlarını bu yolda qoyan qazilərimizin hər zaman dövlətin diqqəti və qayğısı ilə əhatə olunduğunu vurğulayıb. Daha sonra tədbir incəsənət nümayəndələrinin ifasında konsert proqramı ilə davam etdirilib. Mən şəhid Talıbov Elnurun anasıyam. 9 may qələbə günü münasibəti ilə cənab prezidentimizi təbrik edirəm. Sabah da Ulu Heydərimizin anadan olan günüdür. Onun cənnəti mübarək olsun. Sağ olsunlar, xeyirxah insanlar bu tədbirləri yaradıblar. Şəhid Fariz Zülfüqarzadənin anasıyam. Bugün bura yığışmaq məlzunun səbəbi 9 may qələbə bayramıdır. Bu qələbə bayramı bizə yaşadan 41-45-ci ilin şəhidləri, bir də 2020-ci ilin şəhidləridir. Biz buna görə öz övladlarımıza, şəhid övladlarımıza minnətdarlığımızı bildiririk ki, bu günü bizə yaşadan olardı. Sağ olsun şəhidlərimiz. Şəhid Əkbərzadə Valihin həyat yoldaşıyam. Başda bizim cənab Ali Başkomandamız İlham Əliyev olmaqla hamıya öz təşəkkürümü bildirirəm. Sağ olsunlar ki, şəhid atalarına, analarına və ailə üzvlərinə, övladlarına heç vaxt öz qayğısını əsirgəməyiblər. Hər zaman şəhid ailələrin üzərində böyük diqqət və qayğısı olub. Və 9 may qələbə günü münasibəti ilə hamınızı təbrik edirəm. Tədbir vətən müharibəsi şəhidlərini və müzəffər Azərbaycan ordusunu tərənnüm edən vətənpərvərlik mövzusunda səslənən mahnılar və şeirlər ilə başa çatıb. Sonda xatirə şəkli çəkilib, şəhid ailələri tədbirdən xoş təəssüratlarla ayrılıblar. Əyyub Türçay, Emil İsmailzadə, Lənkəran.